Son 2 həftə ərzində Rus sülh məramlarının müvəqqəti nəzarətində olan Qarabağda koronavirus yayılanıdır. Alpas xəbər verir ki, qeyd edilən müddətdə təkcə Xankəndi şəhərində məskunlaşmış 600-ə yaxın ermənidə koronavirus aşkarlanıb. Erməni mediası Xankəndidə mənzilənmiş separatçıların gerçək rəqəmləri gizlətdiyini, ölənlərin sayının çox olduğunu yazır. Onların yazdığına görə, separatçıların açıqladığı rəqəmlərdə hazırda günlük yoluxma 94 nəfəri göstərsə də, əslində bu sayı 150-dən çoxdur. Bundan başqa ölüm halları da gizlədilir. Belə ki, son 2 həftədə ölənlərin sayının 100-ü kəsdiyi bildirilir. Halbuki separatçılar yoluxmadan ölənlərin olmadığını iddia edir. Qara Bağda koronavirusun geniş yayılmasının səbəbi Vaksinasiyanın aparılmaması, xəstəxanaların və lazımi avadanlıqların olmaması, hamilə zəruri dərmanların çatışmamasıdır. Xancənddən İravana bununla bağlı edilən müraciətlərə isə müsbət cavab verilmir. Erməni mediyası bununla bağlı yazır ki, Ermənistan Səhiyyə Nazirliyi Xancəndin dəfələrlə müraciətlərinə yol deyib. Bunu isə həmin avadanlıq və dərmanlara özünün daha çox tələbatı olması ilə əsaslandırıb. Qeyd edək ki, bölgədə yerləşmiş Rus sülh məramələri də orada yaşayan ermənilərə lazımi köməkliyi göstərmir. İndiyənə qədər Xancənd və ətrafında yaşayan ermənilərə Rusiyadan cəmi 10 min ədəd Sputnik V vaksini gətirilib. Ermənistandan göndərilən vaksinlərin ümumi sayı da təxminən bu qədərdir. Sosial şəbəkələrin erməni segmentində yayılan xəbərlərdə isə deyilir ki, Qarabağda yaşayanlar artıq durumun dözülməz olduğunu bildirirlər. Onlar mütəmadi olaraq Ermənistana gedir və orada müalicə alırlar. Əlinə imkan düşən isə Qarabağı tərk edərək ya Ermənistanda, ya Rusiyada, ya da Avropa ölkələrindən birində məskunlaşır. Yerli mətbuatın yazdığına görə, bu səbəbdən İrəvandaqı viza düzəldən büroların qarşısında hər gün uzun növbələr müşahidə edilir. Maraqlı məqamlardan biri də odur ki, Qarabağda koronavirusdan yoluxan və ölənlərin böyük əksəriyyətinin yaş həddi 65-90 yaş aralığı təşkil edir. Bu rəqəmə istinad edərsək, belə məlum olur ki, Qarabağda yaşayan ermənilərin əksəriyyəti yaşlı nəslin nümayəndəsi təşkil edir.